Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Oktyabr ayının 9-u da həftənin cümə axşamı günüdür və son dəqiqə bir xəbərimiz var. Onu nəzərinizə çatdırırıq. Avtomatla Xankəndiyə keçmək istəyən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin əməkdaşları qanunsuzlu silah-sursatın əldə edilməsi, saxlanılması və gözə gəzdirilməsinin qarşısının alınması istiqamətində növbəti əməliyyat tədbirləri keçiriblər. Xankəndi şəhər polis şöbəsinin əməkdaşları tərəfindən Bərdə rayon sakini 1973-cü il təvəllüdlü Azər Qəhrəmanovun şəhər ərazisində yerləşən nəzarət buraxılış məntəqəsində odlu silah-sursat keçirməyə cəhd göstərməsi müəyyən olunub. Buraxılış postunda təhlükəsizlik məqsədi ilə nəqliyyat vasitəsinə baxış keçirilən zaman Mercedes markalı avtomobildə sərnişin qismində olan Qəhrəmanovdan bir ədəd AK markalı avtomat silah və 30 ədəd patron aşkarlanaraq götürülüb. O sursatı polis əməkdaşlarının diqqətindən yayındırmaq üçün hissələrə bölərək müxtəlif geyim dəstlərinin arasında gizlədibmiş. Araşdırmalar zamanı Qəhrəmanovun odlu silah-sursatı Xankəndində yerləşən restoranların birində çalışan qaynatası 1959-cu il təvəllüdlü Nazim Həsənov və qayını 1997-ci il təvəllüdlü Murad Həsənovdan əldə etdiyi müəyyən olunub. Polis əməkdaşları tərəfindən şəhər ərazisində davam etdirilən növbəti tədbirlərlə həmin şəxslərin işlədikləri restorandan əlavə bir ədəd AK markalı avtomat silah, 2 ədəd Makarov markalı tapanca və 30 ədəd patron aşkarlanaraq götürülüb. Həsənov və hər ikisi ifadələrində qanunsuz silah saxladıkları silah-sursatı satış məqsədi ilə gizlətdiklərini bildiriblər. Tədbirlərin davamı olaraq Qəhrəmanovun daha əvvəl Həsənovla birlikdə odlu silah satdığı şəxs Zahir Rəsulov da Qəbələ rayonunda müəyyən edilərək saxlanılıb. Onun yaşadığı evdən və həyətyanı sahədə gizlətdiyi bir ədəd atəşə yararlı CZ markalı tapança və 13 ədəd patron aşkarlanaraq götürülüb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb.